Şəki şəhər Uşaq İncəsənət Məktəbinin fortepiano müəllimi Fərqanə Mənsimova, 7-ci sinif şagirdi Lalə Zəkəriyyəyeva ilə açıq dərsimizə başlayırıq. Dərsimiz etüd üzərində iş olacaq və biz applikatura, dinamika, legato, pauza terminlər üzərində hansı əldəki melodiya mövzu gedir, o əli eşitmək, duymaq və dinləyiciyə çatdırmaq üzərində, səslənmə üzərində, ardıcıl təmiz səsləri düşmə üzərində iş aparacaq. Etüdün bəstəkarı kimdir? Moris Maşkovskidir. Bəli, Moris Maşkovski Alman bəstəkarı, piyanoçusu və polyak yahudi əsilli müəllimi idi. O, müstəsna konsert piyanoçusu və parlaq bəstəkar kimi şöhrət qazanmışdır. Eyni zamanda dirijor kimi də tanınmışdır. Onun ifasında tarazlıq, parlaq şəffaflıq və gözəl texnika var idi. O, həmçinin gözəl skripka ifaçısı olmuşdur. Və Moris Maşkovski 25 il müəllimlik üzrə fəaliyyət göstərmişdir. Onun ilk əsərlərində Friedrich Chopin'in, Felix Mendelssohn'un, xüsusən də Robert Schumann'ın təsirini izləmək olar. Lakin bəstəkar sonradan öz üslubunu formalaşdırır. Və bu üslubda alətin incə hissini və onun imkanlarını açıq şəkildə göstərmişdir. Ignacy Paderewski onun haqqında belə demişdir ki, Moşkovski bəlkə də Friedrich Chopin'dən sonra digər bəstəkarlardan daha yaxşı fortepiano üçün necə bəstələmiş lazım olduğunu başa düşür və onun bəstələri piano texnikasını bütünlüklə əhatə edir. Bəli, yəni biz də məhz bu səbəbdən Moris Maşkovskinin etüdünə müraciət etmişik. Ümumiyyətlə, etüd ifaçılıq texnikasını təkmilləşdirmək məqsədi daşıyan instrumental əsərdir. Texnika üzərində məhsullar işləməyə köməkliş edir. İfaçılıq baxımından çətin üsulların dəfələrlə təşrarlanmasına əsaslanır. Bu janrda olan əsərlər ilk başlanğıcda sırf maarifləndirici məşqlərdən ibarət idi. Lakin Friedrich Chopin bu janra daha çox melodiya və gözəllik gətirmişdir ki, bunun sayəsində etüdləri indi təkcə musiqi dərslərində deyil, konsertlərdə də eşitmək mümkün olmuşdur. Etüdlər indi yalnız bir sözlü tətbiq etmək üçün təhsilin bir parçası deyil, müstəqil musiqi əsərləridir. Etüd hansı tonallıqdadır? D minor tonallığındadır. Tempi nədir? Allegro tez tempdədir. Ölçüsü? 4-2 ölçüsündədir. Bəli, və burada triollardan, yəni şərti ölçülərdən istifadə olunmuşdur. Biz bilirik ki, musiqidə əsas ölçülərlə yanaşı şərti ölçülərdən də istifadə olunur. Şərti ölçülər əsas ölçülərin müəyyən hissələrə bölünməsi nəticəsində əmələ gəlir və triol iki hissənin üç hissəyə bölünməsini göstərir. Yəni biz burada iki not ölçüsü əvəzinə üç not çatdırmalıyıq. Və etüdə işləməmişdən öncə onu qeyd etmək istəyirəm ki, hər əsərdən öncə müəyyən qanunları çalıb məşq etməyin yaxşı olardı və bilirsən ki, qanunlar barmaqların inkişafını və texnikanı artırır. Bu qanunlar həm də şagirdə məxsus şəkildə də seçilir. Hansı ki, elə qanunlar var ki, onlar 3-cü, 4-cü barmaqların inkişafı üçün elə qanunlar var. Onlar 4-cü, 5-ci barmaqların inkişafı üçün nəzərdə tutulmuşdur və əsərlərə uyğun da seçilir. Bu etüd daha çox oktavalardan ibarət olduğundan və 51 nömrəli qanunda oktavaların məşqi üçün nəzərdə tutulduğundan hər etüd öncəsi bu qanunu çalıb məşq etməyin əlbəttə ki, məqsədə uyğun olardı və bu qanun sənin etüdünü daha rahat çalmağında, barmaqlarının, əllərinin oktava üzərində daha rahat açılışında ardıcıl səlis ifa etməyində köməkliş edəcəkdir. İndi başlayıq bu hissədən bir sətir kimi çalaq və əlbəttə ki, yavaş tempdə möhkəm barmaqlar çiyindən başlayaraq barmaqların ucuna güc verərək çalaq və klaviaturaların içəri hissəsində qara klavişlərə yaxın hissədə çalaq. Buyur. Üsullarla da çalıb işləmək olar. O üsulları biz etüd üzərində işləyərək tətbiq edəcəyik. Və etüdə başladıqda birinci növbədə, bax burada mövzu sol əldə gedir. Sol əli yaxşıca eşitmək və dinləmək lazımdır və sağ əli isə tamamilə yumuşaq götürmək lazımdır. Sol əli əgər özün sol əldəki melodiyanı yaxşıca eşitsən, duysan, onda dinləyicilərə də rahat şəkildə çatdıracaqsan və dinamik işarələrə diqqət yetirsək, piano başlayacaq və legato ilə crescendoya doğru aparacaq.
çalaq. Forte. Lazımdır. Nə tez götürmək olmaz, nə də çox saxlamaq olmaz notları. Çünki səs qarışır və çərəş notları da sona qədər səsləndirmək lazımdır. Çərəş notlarını da sona qədər səsləndirmək lazımdır və eyni zamanda səs gizliş notları da sübitinə qədər saxlamaq lazımdır. Bunun üçün sadəcə birinci barmağı klaviatura üzərində, klaviş üzərində sürüşdürmək lazımdır. Bəli, bu şəkildə. Buyur, indi gitarlı çalaq. İşarə əlavə etsək, mezzo forte, piano və forte. Və bax burada espressivo qeyd olunub. Espressivo yüksək duyğu və canlanma hissi ilə deməkdir. Bax o canlanma və duyğunu sən öz ifanı keçirtməlisən. Və burada legato-dan istifadə olunub və ona görə də applikaturanı düzgün götürmək lazımdır. Ümumiyyətlə bütün əsər boyu applikaturanı düzgün götürmək lazımdır və xüsusilə də legato olan hissələrdə. Çünki applikatura düzgün götürülmədikdə rabitəli ifa qırılır. 1, 3, 2, 5 və 1, 4. Bəli. Buyur. Akordları 3 dəfədən non legato ilə işləyək. Eyni zamanda səsləyək. Əsərin davamında, bax, burada kantando qeyd olunub. Kantando oxuma üslubunda deməkdir. Yəni, biz burada sağ əli oxutduraraq çalmalıyıq. Melodiya sağ əlidə gedirək, qulaq asaq. Və nöqtəli notlar var burada ki, hansı ki onları həm eşitdirməliyik, həm də ölçüsü bitənə qədər saxlamalıyıq. Əlbəttə ki, işitdirmək lazımdır. Və diqqət etdirdimsə, piyanı götürdüm və crescendoya doğru apardım. Və bu hissəni sayaraq da oxumaq olar, melodiyası ilə də oxumaq olar, notların adları ilə də oxumaq olar və onu da qeyd edim ki, oxuyan zamanda legatonu qırmaq olmaz, çünki o da öz təsirini ifaya göstərir. Buyur, gitarlı çalaq, sol əli tamamilə yumuşaq götürək, tələsmədən. Aşağı yönələn notları diminuant edir, yuxarı yönələn notları isə crescendo edir və sağ əldə şakortları isə dolğun şəkil. Çalaq, buyur.
işləmək lazımdır. Sol əldə ayrıca işləmək lazımdır. Sağ əldə oktava passajları gedir və ardıcıllıq üçün bax biz burada applikatoraya diqqət etmək lazımdır. Applikatora ağ klavişlərdə 1-5 və qara klavişlərdə isə 1-4 şəklində olmalıdır və barmaqları qara klavişlərə yaxın hissədə çalmalıyıq. Bax mən indi bir oktava aşağıdan götürürəm. Bax bu şəkildə getməlidir 4-cü 5-ci barmaqlarla. Və sol əldə də bas səsləri eşitdirmək lazımdır. Və oktavaları ard-arda ardıcıl şəkildə gəlib təmiz səslərə düşmək üçün ayrıca akordları işləmək lazımdır. Və bax klavişlərə diridərək barmaqlar öz yerlərini tanısınlar. Və birinci növbədə oktavadan oktavaya da işləmək olar. Fa-fa oktavasını. Do-do oktavasını işləmək olar. Və sonra orta hissədəki səslərdə işləmək olar. Üç dəfədən nol legato ilə işləmək olar. Staccato ilə işləmək olar. Və digər akorda da eyni şəkildə staccato ilə. Bax, bu ifa zamanı birinci akord forte, digər akord isə piano. Ancaq işlədikdə bütün səsləri forte şəklində çalmalıyıq və punktiv üsulda da çalmaq olar. İndi buyur. Üç dəfədən. Staccato ilə. Və digər akorda. Staccato ilə. Bəli. Bax, bu şəkildə bütün akord hissələrini işləmək lazımdır və davam edək. Tamamilə yumşaq. Bax, indi sol əldəki passajları yuxarı doğru getdikdə kırışını da etmək lazımdır, sol əl bildirmək lazımdır. Bildirmək lazımdır. Tələsinə. Bax, burada legal not var idi. Lega bilirsən ki, çalınmır, ancaq saxlanılır və sayılır. Xananın sonuna çalaq, bəli. Konforza güclü, qüvvətli deməkdir. Konbravura da parlaq şəkildə. Bax, sən o güclü, qüvvətli, parlaqlığı öz ifana yansıtmalısan və mən istəyirəm ki, əsərə başladıqda eş növbədə bu hissədən başlayaraq işləyəsən. Bu hissəni yaxşı qavradıqdan, mənimsədikdən, ardıcılıq əldə etdikdən sonra birinci yüzdən başlayaraq işləyə bilərsən və əlbəttə ki, yavaş tempdə, möhkəm barmaqlarla işləmək lazımdır. Bunun üçün biz, məsələn, bu etüdün bir xanəsi 4/2-dir, lakin biz bunu bir xananı 2/4-2 şəklində və yaxud da 4/4 şəklində sayaraq tempi aşağı sala bilərik və getdikcə hissə-hissə sürəti artıra bilərik və sürəti artırdıqda da əsərdə qeyd olunan dinamik işarələri də əlavə edib həmin dinamik işarələrlə də işləmək lazımdır və ən sonda da əlbəttə ki, əsər hansı tempdədirsə, tez tempdədirsə, tez tempdə də işləmək vacibdir. Və biz bu hissələri müxtəlif üsullarla işləyəcəyik. Hansı ki, üsullar legato, staccato, non legato və punktir üsullarla legato, non legato və staccato-dan istifadə edəcək və aksentlərdən, yəni vurğulardan da istifadə edib işləmək olar. Buyur, indi başlayaq legato ilə. Staccato.
olarak işlemek mümkündür. Hər birini əsərin başlanğıcından sonuna qədər ayrıca şəkildə işləmək lazımdır və qanunda da bu üsulları tətbiq etmək lazımdır. Bax, əsərin ardında sual-cavab gedir. Həmin sual-cavabı yaxşı eşitmək lazımdır. Bax. Akkordlara yaxşı qulaq asmaq lazımdır. Staccato, staccato və dərindən oturur. Və dərindən oturduqdan sonra hansı əldəki akkorda oturursan və digər əldəki səsləri önə çıxarmaq lazımdır. Crescendo etmiş lazımdır. Qulaq as. Və çərəş notları dərindən çalarak ölçü axıra qədər səslənsin və ondan sonraki notları applikaturanı 2-1 şəklində dəyişdirərək çalacaq. Yəni sona qədər getdikcə səsin qüvvətini zəiflətmək lazımdır və morendo nə deməkdir? Sönərək çalmaq. Bəli, sönərək, yəni səsin qüvvətini getdikcə o dərəcəyə qədər azaltmaq lazımdır ki, nəhayət tamamilə eşidilməz olsun. Buyur. Tamamlamaq lazımdır. Bax, biz applikaturanı düzgün götürdükdə rabitəli ifaya nail olmuş oluruq. Hansı əldəki mövzun melodiya gedir, bax, o elə diqqətlə qulaq astıqda, yaxşıca duyduqda, bax, onda dinləyiciyə də yaxşıca çatdırmış oluruq. Akkordlu hissələri, akkord bölmələrini ayrıca şəkildə işlədikdə ardıcıl və təmiz səslərə vaxtı-vaxtında düşməyi əldə etmiş oluruq. Müxtəlif üsullarla işlədikdə ardıcıl, səlis, dolğun, sürətli ifa əldə etmiş olaraq. Bəli, bütün bu nüanslara diqqət etmək lazımdır. Əlbəttə ki, pauzalara, terminlərə, denən fişərlərə hər birini diqqət etmək və ayrıca hər birini işləmək lazımdır. Dərsimiz bu qədər.